Ağcabədi rayon polis şöbəsinin əməkdaşları Xaçmaz rayon sakinindən narkotik aşkar edərək götürüb. Ağcabədi rayon polis şöbəsindən verilən məlumata görə hadisə rayonun Heydərliyev prospektində qeydə alınıb. Daxil olan məlumata görə Xaçmaz rayon sakini Tarverdiyev Zahir Cavanşıroğlunun üzərində narkotik olduğu bildirilib. Dərhal rayon polis şöbəsinin əməkdaşları Zahir Tarverdiyev və qeyri-rəsmi yaşadığı Əskərova Aysun saxlanılaraq polis şöbəsinin inzibati binasına dəvət ediliblər. Şübhəli şəxslərin üzərinə baxış zamanı Tarverdiyev Zaharun şalvarının sağ cibindən bir ədəd kibrit qutusunun içərisində bir ədəd polietilen kəsiyinə bükülmüş 3,153 qram psixotrop maddə olan metafetamin və həmin kibrit qutusunda olan 3 ədəd polietilen kəsiyinə bükülmüş ümumi çəkisi 0,1 qram olan qəhvə imtil rəngli qustar üsulla hazırlanmış narkotik vasitə olan heroin aşkar olunaraq götürülüb. Tarif edir zaman. Hər ədəmi sakin? Xaçmışa. Xaçmışa. Ağzı bədəmi ki? Gəzməyə gəlmişim. Bən narkotik yaradan aldırmışım. Tapmışam narkotik. Haradan tapdın? Ağzı bədəmi? Xaçmızdan. Xaçmızdan tapmışım. Özümdən etmişim. Gəzişməyə. Gəzməyə gəlmişim. Kimlə gəlmişim? Qardaş, çox sual versiniz. Deyəm, çox sual versiniz. Deyəm, çox sual versiniz. Mən sualı sənə cavab verməyəcəm. Deyəm, sualı cavab verməyəcəm. Deyəm, sualı cavab verməyəcəm. Niyə? Hələ lazım deyil, deyə eləməyəm. Arda tutulun. Kimlə gəlmişdiniz? Bilməm, arda. Ağcabədə tutulmuşam. İstifadə edirsiniz? Bəli. Nə üçün? Üstünüzdə nə üçün hər yer? Bəli, bəli, istifadə edirəm. Nə qədər istifadə edirsiniz? Nə qədər müddət istifadə etsin, narkotik edirsən? O suvallığa verməyin, məsələn, mən bilməyəm, başqa bilməyəm, eşitirsən. Bilməyəm, deyəm, lazım deyilə suvallığa, mən daha danışmayacağım daha. Nə qədər? Deyəm, daha danışmayacağım. Özünü təqdim edin. Ağcabədi rayon polis şöbəsinin istintaq bölməsinin baş müstəntiqi polis məmuru Məmmədov Nizami Ağaoğlu. 07 noyabr 2019-cu il tarixdə Xaçmaz şəhər sakini Tarverdiyev Zaur Cavanşıroğlunun üzərində qanunsuz olaraq narkotik vasitələr saxlaması və istifadə etməsi barədə rayon polis şöbəsinə daxil olmuş əməliyyat məlumatı əsasında rayon polis şöbəsinin əməkdaşları Zaur Tarverdiyevi Ağcabədi şəhər Heydər Əliyev prospektində saxlayıb rayon polis şöbəsinin inzibati binasına gətirmiş. Zahir Tarverdiyevin üzərinə baxış zamanı onun əynində olan şalvarın sağ yan cibindən bir ədəd kibrit qutusunun içərisində polietilen kəsiyinə bükülmüş 3,53 qram psixotrop maddə olan metamfetamin və 3 ədəd polietilen kəsiyə bükülmüş 1 qram narkotik vasitə olan heroin aşkar edilərək götürülmüşdür. Faktla bağlı tərəfimizdən cinayət işi başlanılıb, istintaq aparılır.